Salam, adım Fərid Həsənov. Azərbaycan Hava Yolları Şirkətində təyyarə bələdçisi vəzifəsində işləyirəm. Kinoya marağım uşaqlıqdan olub. İlk böyük rolum məktəbdə olub, orta məktəbdə olub. Orada deməli Dərviş Məstəli Şah obrazını oynayırdım. Mən qoca bir dərvişəm, cəhənnəmdən gəlmişəm. 2013-cü ildə artıq mən Azərbaycan Hava Yolları Şirkətində təyyarə bələdçisi vəzifəsində işləməyə başlamışdım. Mən çalışırdım. Bu hobbini işimlə bağlandırım. Məsəl üçün bu qəza xilasedici vasitələri göstəririk. Orada təbii ki, yəni hər şey ciddi peşəkar göstərməlisən, yəni çünki bu işdir. Amma biraz da aktyorluq bacarığını nümayiş edirsən. Yəni sərnişinlər də arası gedir, yəni yollanırlar səyahətə. İstəyirlər ki, biraz ürəkləri açılsın və çalışıram orada biraz bu aktyorluqdan cüzi də olsa istifadə edeyim. Və 2015-ci ildə Heydər Əliyev Fondu, Leyla xanım Əliyevənin dəstəyi ilə Qurban Səid hekayəsinin ekranlaşdırılması baş tutdu Azərbaycanda. Hollywooddan rejissor dəvət olunmuşdu, Azif Kapadiya. Məşhur caz vokalist Amy Winehouse, futbolçu Cristiano Ronaldo və əfsanəvi Diego Maradona barəsində filmlər çəkirdi. Belə bir rejissorun Azərbaycanda Əliyev və Nino filmin çəkilməsi bu böyük bir hadisə idi və mən təbii ki iştirak etmək istəyirdim. Azan rəhbərliyi mənə icazə verdi və mən öz arzumu yerinə yetirdim. Bu filmdə oynadım. İki rol oynayırdım orada. Rus zabiti, bir də Böyük Britaniya zabiti. Bunlar ikisi tam əksinə olan bir obrazdadır. Çünki Rus zabiti daha çox belə quldur obrazında idi. Spirtli içki içən belə mənfi bir sanaş kimi. Halbuki Böyük Britaniya zabiti belə zadəgən, kübar bir obrazda idi və bunları oynamaq təbii ki biraz çətin idi. Amma mən çalışırdım o filmdə o iki dənə rolun öhdəsindən gəlin. Elə bir ifadələr olur ki, onları sözlə demək olmur və hansısa baxışla, mimika ilə onu ifadə etmək bu çox böyük bir istedaddır, çox böyük bir bacarıqdır. Mən istərdim adı bir vətəndaş obrazını canlandırım. Yəni onun hansısa bir qəhrəmanlığını, hansısa bir əməlini göstərim. İmprovizasiya gələndə isə demək istəyirəm ki, onu eləmək üçün mütləq sən mətni əzbərləməlisən. O daha da maraqlı olur. Yəni bu improvizasiyalar daha da maraqlı alınır insanda. Hər hansı bir rolu əgər mən oynamışamsa, mən ona baxıram çünki gələn dəfə o səhvləri təkrarlamayım. Yəni biraz özümə kritika ilə yanaşıram. Aktyor çalışmalıdır. Həm əyləndirsin, həm düşündürsün. Yəni ancaq sözlə ifadə olunan replikalar yox, mimika ilə, jestlərlə insanları düşürdümə vadar eləsin. Mən çəkildiyim filmlərdə çalışırdım o hissləri ifadə edeyim, amma təbii ki, hər bir aktyor deyə bilər ki, onun oynadığı rol hələ qabaqdadır və mən onu deyərdim ki, yəqin ki, mənim ən yaxşı oynadığım rol hələ irəlidədir və görəndə alınır.